Bugün həm də Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun ölüm günüdür. O, 2010-cu ilin bu günü gözlərini əbədi olaraq yumub. Mübariz İbrahimov 18 iyun gecə saat 23:30 radələrində tək başına 1 kilometrlik minalanmış sahəni keçir. Erməni ordusunun çox sayda əskər və zabitini birinci həmlədə məhv edir. Sonra isə düşmənin silahlarını onlara qarşı istifadə edərək 5 saat erməni silahlıları ilə təkbətək döyüşür. Düşməni ağır itkilər məruz qoyur, onların zəif cinahlarını üzə çıxarır. Azərbaycan döyüşçüsü səhər saatlarında qeyri-bərabər döyüşdə qəhrəmancasına şəhid olur.